Iskender ve Firuze Faik'ı. 17 ildir evsiz hem Danisko şehrinde yaşıyoruz. İki adı yoldaşım ölüp ölüsünü getirip pamuk bir sandığa koymuşuz. Evim yok. 66.400 pul ödemişim Emine. 17 yıl bundan kadar. 17 yıl. Kırda kırda sonra vermişim. Evvel 32.000 vermişim. Ondan sonra kırda kırda vermişim 66.400. 17 yıldır ben 17 yıldır ben kiraya ödüyorum. 17 yıldır. 117 yıldır. Ama Kamran Aliyev'in vaktinde o vakti Kamran Aliyev Karasu İdaresi'nde işliyordu. 50 defa onun kalbinde olmuşuz. O 100% bilir kimlerdedir pul, kim alıptı, kim yiyipti. O binanı kim bugüne salıptı. Yaxşı da bilir. Esas mesele təkcə evde değil. Azerbaycan devletinde təhqiramiz belə bir hadisə baş verirdi ki, ağlasığımaz bir hadisə deyib. Bilirsiniz nə baş verib. 17 il müddətində 3 nəfəri tutublar, 3 nəfəri. Birinci nəfər tutulanda cəmi orada 24 nəfər aldadılmış var idi. Demək olar ki, həll olmuşdu bir. Onda 24 nəfər idi cəmi. 24 nəfər idi, bu da həll olmuşdu, prokuror tərəfindən həll elədi güya. İkinci nəfər gələndə biraz artdı. Üçüncü nəfər gələndə. Buna ya icazə verdi ki prokuratura. İstədiyin qədər sat. Bu da minə çatdırdı. Burada heç bir nəzarət olmuyor. Prokuror orqanlarının məsuliyyətsizliyi, səlahiyyətlərindən sui-istifadə etmək, hamısı fakt göz qabağındadır. Fakt göz qabağındadır. Deputat sözədir. Dedi ki 5000 nəfərdir. 5000 nəfər aldadı. Zərər çəkmiş var. Və deyir ki qanunda boşluqlar oldu. Bu qanunda olan boşluqlar 30 illər niyə düzəlmədi? 30 ildir bu baş verir, mütəmadi baş verir, intervalsız, bez interval baş verir. Və bunu niyə düzəltmədilər? Mənbəyi bəllidir, Progress MTK. Bu təhvil verildiyi orqan hansı orqandır? 40 milyon manatı nə siz yiyə bilməzsiniz, nə mən yiyə bilmərəm, heç kim yiyə bilməz. Niyə tapılmır? Haradadır bu pulun mənbəyi? Haradadır bu pul, hara yerləşdirilib ki, bu boyda millət zülüm çəkir? Bütün məmurlar çıxışında deyir, Heydər Əliyev siyasətini dəstəkləyirik. Heydər Əliyevin əmanətidir də bu vətəndaşlar. Niyə parkda qəbul olunur, orqanda qəbul olunmur? Ev alan yox, zərər çəkənə. Özü 7-ci adamam. Bir ara soruşdum, haradasa fevral-mart ayıydı. Kənan müəllim dedi ki, üçüncü şəxsən. Amma bu səfər, bu yaxın günlərdə yoxlatdırdım, 7-ci adamam mən. Nə dərəcədə düzdür? Bizim, necə deyim, sahibkar hara baxırmış, bu pulları hara qoyurmuş, necə 20 camadın pulunu mənim sahibdir. Yəni, bu dərəcədə camada oğurluq eləmək, maşinik eləmək, Fərəcovun adına deyir, 10 dənə ev var. Fərəcov kimdir, biz bilmək istəyirik. Bilmirəm, qabaqcı Abşeron rayonunun icra hikmiyyətindən. Sakir Fərəcov. İndi bilmirəm adını, Fərəcov bilirəm. 10 dənə deyir adına, Şəhriyan müəllim deyir ki, 10 dənə ev var adına. Necə olur onun 10 dənə evi olur, bizim bir dənə evimiz ola bilmir. Salam, mən Abdullayev Adil, tarix müəllimiyəm. Bizim bu binanın artıq 17 il ərzində hər il elə 17 dəfə dövlət idarələrinə təpik döyməkdən, korrupsiya idarəsinə, prokurorluğa, icra hakimiyyətinə, hər tərəfə getmədiyimiz yer yoxdur. Nazirliklərə müraciət etmədiyimiz nazirlik yoxdur. Hamısına qeyd eləmişik, demişik, şahidimizi bildirmişik. Hamı deyir ki, həll olunacaq diqqətdədir, amma heç bir 17 il ərzində bir addım belə irəliləyiş yoxdur. Korrupsiyanın dediyinə görə, ümumi bizim zərər çəkmişliyi, bina sakinliyi hamısı bir yerdə minə yaxın insan var. 1020 nəfər. 1020 nəfər. 1000-dən də çoxdur, bəli. Hələ gözlənilir ki, bu say artsın. Korrupsiya idarəsinin məqsədi nədir ki, bizim siyahını vermir? Siyahı var onlarda. Məqsədi nədir ki, biz şübhələnirik ondan ki, korrupsiya idarəsi bizim aktiv insanları susturmaqdan ötürü, siyahını özündə saxlamaqla, gizli saxlamaqla bir özündə həmən aktiv insanlara qarşı bir, necə deyərlər, silah kimi istifadə eləmək istəyir. Aktivsən, sabah bir dənə saxta, bir dənə sənət düzəldib, kimisə səndən qabağa yerləşdirəcəklər və sən bu qayda ilə susturacaqlar.